İlkin bəy, xoş gördük sizi. Hoş geldiniz olsun. Teşekkür ederim. Gəldiyiniz üçün minnətdaram və hal-hazırda istəyirəm biz sizinlə öncə dünyanın o dağılan gündəmindən danışaq. Nəyə görə? Çünki bütün gözlər yenə Rusiya-Ukrayna müharibəsindədir. Girişdə dediyim kimi özəti təkrarlamaq istəmirəm vaxtımızı almamaq naminə, amma gözlər Trampdadır. Ukrayna Moskvanı dağıdır. Putin dünən gecə yeni şərtlər təqdim etdi ki, əslində bu məşhur məsələdə deyildiyi kimi paraşütü vermirəm anlamına gəlir. Yəni elə bir şərtdir ki, o şərtləri ümumiyyətlə qarşı tərəfin həyata keçirməyəcəyinə əmin olaraq Putin bunu masaya qoyur. Gedişat nəyə göstərir? Hələ bu xəmir çox su aparacaq el dilində desək. Sondan başlasa çox su aparacaq. Bu yaxınlıqda bitəsi bir müharibə deyil. Yəni ateşkəs ola bilər, hansısa aralıq danışıqlar ola bilər. İndi yaxınlarda olduğu kimi İstanbulda. Əsirlərin mübadiləsi və yaxud başqa məsələlər humanitar xarakterli. Bu ola bilər. Amma müharibə yalnız Ukrayna ərazi bütövlüyünün bərpası ilə bitə bilər ancaq. Ya da Ukraynanın təslimi ilə. Ukraynanın təslim olacağını gözləməyə, deməyə heç bir əsas yoxdur. Ona görə yeganə güman qalır ki, Ukrayna yalnız öz ərazi bütövlüyünü bərpa edəndə müharibə bitəcək. Ya da ki, Rusiya Putinin dönəmində bunun da gözləmək olmur, amma hakimiyyət dəyişsə, halbuki o da çox az ehtimaldır. Yəni, hakimiyyət gec-tez dəyişəcək, ona görə demirəm. Amma Rusiyanın münasibəti çətin dəyişər. O da ki, burada əlbəttə ki, ya gərək Ukrayna təslim olsun, ya gərək Ukrayna ərazi bütövlüyünü bərpa eləsin, ya da gərək Rusiya hansısa bir mərhələdə dayansın və geri çəkilsin. Üçüncü, az güman olunandı. Birinci, heç güman olunmayandı. Qalır ikinci, yəni mənim nəzərimdə. Ukrayna Rusiya ərazisini vurması yeni bir xəbər deyil. Çoxdan başlayıblar bunu. Hətta quruda əməliyyat da keçirirlər. Kursk vilayətində artıq yəni quru əməliyyatı da var. Orada bir neçə yaşayış məntəqəsi də tutublar. Prinsip etibarla bu Ukraynanın özünü müdafiə tədbiri kimi sayılır. Bu Ukraynanın Rusiyanın ərazisini işğal etmək anlamına və yaxud Rusiyaya daha doğrusu təcavüz etmək anlamına gəlmir. Çünki həmadət hüququnda həm də BMT-nin nizamnaməsi 51-ci maddəsində ki, dövlətlərin özünü müdafiə etmək hüququ ki, təsbit olunub. Özünü müdafiə hüququ dövlətin yalnız öz ərazisi ilə məhdudlaşmır. Ona təcavüz edən ərazisini müdafiə edən, özünü müdafiə edən dövlət vura bilər. Yalnız yeganə şərt odur ki, legitim hədəfləri vursun. Yəni, hərbi təyinatlı ya da hərbi sənaye təyinatlı obyektləri, yəni ki, ambarlar, yanacaq, deməli, neft ayırma zavodları, rabitə qovşaqları, hərbi əməliyyatların həyata keçirilməsi üçün gərəkli olan hər hansı bir infrastrukturu vurmaq bu legitim hərbi hədəf sayılır. Ukraynada bugünə qədər bunu edir və təəccüb doğuran, daha sonra təəssüf doğuran yenə hal odur ki, Ukrayna yalnız bu yaxınlarda belə bir ixtiyar veriblər. Çünki Ukraynaya silah verən dövlətlər bu yaxınlara qədər həmin silahlardan Rusiya ərazisində olan obyektləri vurmağa qadağa qoymuşlar. Hətta elə silah satırdılar ki, onun məsafə məhdudiyyəti gedib Rusiyanın o dərinliklərinə çatmasın. Amma bir artıq hər bir dövlət kim ki silah verir, artıq o qadağanın üzərinə götürür və deyir ki, vura bilərsiniz. Halbuki çox mənasız bir qadağadır belə baxanda. Niyə verirsən və niyə icazə verirsən? Özünü müdafiə hüququ, axı dediyim kimi, bu beynəlxalq hüququn təməl prinsiplərindən biridir. Sənə təcavüz edənin ərazisini vura bilərsən. O başqa məsələ ki, baxın, bizim öz müharibəmiz yadıma düşür. Elə sizin efirinizdə də müharibə gedə-gedə başqa efirlərdə də bu məsələyə mən toxunmuşdum. Biz məsələn Ermənistan ərazisini vurmadıq. Halbuki vura bilərdik və bu bizim tam legitim hüququmuz idi. Amma vurmamağımızın da səbəbi siyasi konjunkturanı anlamağımızdandır. Çünki görürsünüz, hələ Ukraynaya nə qədər məhdudiyyətlər qoysaydılar. Hələ biz öz ərazimizi bərpa edəndə nə qədər böhtan atdılar bizə ki, və biz təcavüz edirik, güya nə bilim etnik təmizləmə aparırıq. Yəni, biz Ermənistanın ərazisindəki bir legitim obyekti vursaydıq, görün hələ nə qədər həngamə qopacaqdı. Odur ki, burada bir riyakarlıq heç şübhəsiz ki var qərb tərəfdən. Yəni, Ukraynaya yardım edən, həm maliyyə, həm hərbi yardım edən dövlətləri
bütün bu illərdə müharibə başlayandan belə bir məhdudiyyətin qoyulması çox riyakarlıqdan başqa bir şey deyil. İndi amma götürürlər və Ukrayna indi daha çox uzaqları, o cümlədən Moskvanı vurur, hava limanını. Hava limanlar iki təyinatlıdır bilirsiniz. Hətta o əsasən mülkü hava limanı olsa da, amma onu hər zaman hərbi məqsədlər üçün istifadə etmək olur. Çünki xüsusilə baxır da indi o tipinə baxır. Əgər yetərincə enli və uzun uçuş zolağı varsa, ora deməli hərbi təyyarələr də enə bilər. Xüsusilə yüksək tonajlı yük təyyarələri, onlar da silah falan daşıya bilirlər, sursat. Ona görə prinsip etibarilə hava limanından, hətta əsasən mülki hava limanını vurmaq belə bəzi şərtlərdə legitim hədəf vurmaq anlamına gələ bilər. Erkin bəy, riyakarlıqdan danışmışkən siz realçıların sevdiyi Trump, Respublikaçı Trumpın riyakarlığından məncə ilk növbədə danışmaq. Siz və Natiq bəy gələndə mən çox belə debat əhvalında oluram. Çünki sizin Trump hal-hazırda, siz hal-hazırda, yəni gerçəkdən də dünyanı həm doluyub deyək el dilində, lağa mı qoyub? Çünki bir gün dediyi sabah dediyinə uyğun gəlmir, amma son olaraq dəli dedi Putin, amma sonra dedi ki, mən sanksiyaları həyata keçirməyəcəm. Yəni Trump bu prosesdə Putini bunkerdən çıxarıb ona can verən fiqur sayılır. Boynumuza qoyursunuz ki, Trump bizimdir, amma Putinə də, Trumpa da ilk, məncə bizim efirlərdə ilk dəli deyən mən olmuşum ictimai televiziyada. Dedim ki, orada belə bir söz var ki, dedim ki, dünya iki dəlinin əlində qalır. Yəni o tabii ki bizim deyil, indi məcazdır, yaxud şərt. Biz onu yalnız o solçulara qarşı apardığı siyasətə görə bilirəm. O yüzden dəstək anlamına da gəlmir. Biz Amerika vətəndaşı olmadığımız nə dəstək verəsik ki? Sadəcə təqdir edirdi ki, həqiqətən də bu 10 illiklər ərzində bu solçu siyasətin nəticəsidir ki, bu dünya bu hala gəlir. Və yeri gəlmişki dolayısıyla indi Avropada o baxımdan oyanır. Mən keçən həftə Brüsseldə oldum, Avropa Parlamentində Ukrayna ilə bağlı konferans vardı. Elə orada çıxışçıların çoxusu Avropa deputatları, sonra hərbi məsələlər üzrə deməli komissar da gəlmişik, Kubilius. Onlar belə deyir ki, əslində biz Putin'dən çox Trump'a təşəkkür etməliyik ki, Avropanı oyatdı. Biz indi anlayırıq ki, biz nə gündə olmuşuq, asılı vəziyyətdə olmuşuq Amerikadan. Biz indi öz müdafiəmizi qurmalıyıq. Düzdür, bunlar hələ sözlərdir, necə eləyəcəklər, hələ özləri də bilmirlər. Özləri də bilmirlər. Çünki pulu hardan alacaqlar? Çünki pulu almaq, hərbi büdcəyə pul almaq üçün gərək sosial büdcədən kəsəsən də. Avropanın o rifahı Amerikanın təhlükəsizlik təminatı hesabına olmuşdur. Avropa ölkələri nəinki NATO-ya üzvlük haqqı vermirdilər. Hətta öz hərbi sənayesini inkişaf etdirmirdilər, ordunu qurmurdular. Yol və başqa infrastrukturu qurmurdular ki, Amerika var, hər zaman bizim təhlükəsiz bir çətir altındayıq. Bütün o pullar həqiqətən də gözəl işlər görülür. Sosial rifah, Avropada falan da olanlar görür. Sosial rifah çox yüksəkdir. Dünyada ən yüksək olan coğrafiyadır sosial rifah baxımından. Amma indi görürlər ki, müdafiə üçün pul lazımdır. Onu hardan kəsəsən? İndi ən asan deyəndə ki, yerli halin asan qəbul edə biləcəyi miqrantların pulunu kəsməkdir. Miqrantların qarşısını almaqdır, onların pulunu kəsməkdir, hətta gələnləri geri qaytarmaqdır, özdə o birisi dövlətlərin hesabına. Amma yavaş-yavaş bu gedişlə öz vətəndaşlarının da sosial büdcəsini kəsməli olacaqlar və bunu anlayırlar. Amma hələ də buna cürət etmirlər, çünki demokratik seçkilər var, o seçkilərin siklı da eyni deyil. Hardasa 5 illikdir, hardasa 4 illikdir, hardasa nə bilim 2 ildən bir gedir, hardasa başqa Avropa seçkiləri var, 20 illik seçkilər var, yerli seçkilər var. Yəni bütün bunlar əlbəttə ki Avropa üçün hərbi məqsədlərə pul ayırmaq baxımından əlavə institusional çətinliklər yaradır. Ona görə bəli, indi Trump'a gəlincə, Trump da ki hələ müharibədən öncə birinci prezidentliyi dönəmində də dediklərini eləyir. Onun məqsədi Amerika daxili bazarını, onun anladığı qədər. Çünki iqtisadçılar arasında yekdil fikir yoxdur bu tarif siyasətinin uğurlu ola biləcəyini, hətta nəinki uğurlu, ümumiyyətcə Amerikanın özünün deməli sənayesini dirilə biləcəyindən bağlı çeşitli fikirlər söylənilir. İndi mən iqtisadçı deyilən deyə o dərinliklərə gedə bilməyəcəm. Yalnız oxuduqlarımı deyə bilərəm, halbuki heç ona ehtiyac yoxdur. Çünki onu siz də oxuyursunuz, izləyicilərin də kimin ki marağındadır, onlar da oxuyur. Onları da təkrarlamaq mən yersiz sayıram. Amma prinsip etibarilə bax bu onun Ukrayna ilə bağlı belə
gedişləri Ziddiyyətli Hə. gedişlər əslində. ziddiyyətli deyəndə ki, Bir-birini özünün hələ tamamlamadığı gedişlər. Mən belə anlayardım. Belə sizcə qoyardım. anlamadan mıydı? Anlamadan Allahsız deyə- vəziyyətdədir mi? Mən o? anlamaq bəlkə də yanlış söz oldu, haqlı yaratdır. Gözləmədiyi desəydim. Çünki o düşünürdü ki, onun təklifi yetərincə ağla batanda Putin də qəbul edər. Zelenski də Bunu qəbul proqnozlaşdıra bilməyib Putini, hə İlkin bəy? Çünki o Putinin elə düşünürdü ki, Çox Putinə güman ki, simpatiyası bəli. da var idi. Çünki çox iqtisadi düşünür. Bəli, Siyasət rəqəmlərlə. çox iqtisadi düşünür. Çünki özü sahibkardır da. İqtisadi düşüncə önəmlidir əlbəttə, amma geosiyasətdə çox güman ki, hətta mane olur çox zaman. Çünki iqtisadi fayda geosiyasi qərarların verilməsində hardasa sonuncu yerlərdə durur bir meyar olaraq. Sizin fikrincə indiki məqamda görünən mənzərə nədir? Trampın təklifləri Putin tərəfindən qəbul edilmir. Tramp hətta deyir ki, bax Putin gəlsin İstanbula, mən də gələcəm. O qədər limitsiz güzəştlər edir Tramp Putinin qarşısında. Yəni el dilində desək, Putinin demək Trampı sındırması siyasi və bir demək insani baxımdan özünü göstərən bir mənzərədir və Tramp kimi bir siyasətçi niyə Tramp buna onu cavab elə verir? saymır axı. Putin o biraz o patsan yaxud Blatnoy rusca indi belə sözlərdə Varovskoy düşüncədir də bu. Ki, mən sındırdım, gəlmədi. Trampın vecinə deyil, nə sındırma. Əgər belə düşünmür, kim kimi sındırdı, kim kimi saydı, kim kimi saymadı. Ego savaşına çevirmir bunu Yox, deyirsiniz. onlar qətiyyən onlar. Birincisi onlar ömürlük qalmırlar hakimiyyət. 4-5 ildən bir dəyişirlər. Ona nə egosu olacaq ki o çıxılda. Putin neçə ildir o? 20 ildir hakimiyyətdədir. O düşünür ki, dünyanın ağasıdır. Bütün bu Avropa onun az qala nə bilim onun gözündə heç bir Avropa siyasətçi görünmür. Yəni Trump da ki, yeni. Amma qərb siyasətçiləri düşünmür. Orada 4-5 ildən bir dəyişirlər. Uzaq başı 10 il, 2 dəfə. Ya 8 il baxır indi hansı ölkədə necədir. Düzdür, daha çox hakimiyyətə qalanlar var, amma prinsip etibarilə o demokratik seçki siklları qərb siyasətçilərinin o egosunu demirəm öldürür. Siyasətçi egosuz olmur adi məsələdir. Məncə heç bir insan egosuz olmur. Amma siyasi gedişlərin etməsində o özünü o egosunu çox da bir uza vermir. O daha çox aynı pis halda gələcək seçkilərin nəticələrini düşünür ki, mən nə edim ki, daha çox səs qazanım. Ki, burada da məsələn o siyasətçini qınamaq olmur. Çünki əgər Amerika seçicilərinin əksəriyyəti Trumpdan bunu gözləyirsə, ki, durdur o müharibəni, bəsdir bizim pullarımız getdi, bizə heç bir aidiyyəti olmayan bir müharibəyə, onda Trump əlbəttə ki, demokratik seçilmiş prezident kimi bunu edəsidir. Və buna görə Trumpı qınamaq nə dərəcədə doğrudur, bilmirəm. Missiya götürüb üzərinə. Amma Avropa siyasətçiləri, onların da arasında axı, məsələn, o savaş bölgəsində çox yaxın ölkələr var, Şərqi Avropa ölkələri, Baltik ölkələr, Polşa, Macaristan, Çekiya, Slovakiya, bunlar Şərqi Avropa ölkələri bir zaman, uzun zaman SSR-nin tərkibində olublar, Baltik ölkələri kimi, yaxud o Varşava müqaviləsinin ki, o da əslində Moskvadan asıllıq forması idi. Rus SSR bazaları orada yerləşmişdi. Onlar bilirlər Moskvadan gələn təhlükəni nə olduğunu bilirlər. Əgər bu 2-ci Dünya müharibəsindən sonra qayğısız bir şəraitdə yetişmiş, müharibənin nə olduğunu bilməyən, görməyən yeni siyasətçi nəsilləri ki, Qərb Avropa ölkələrində hakimiyyətdədirlər. Onlar üçün müharibə nəsə çox belə uzaq, onlara aidiyyəti olmayan, onlar üçün real təhlükə yaratmayan bir anlayışdır. Amma indi yavaş-yavaş o anlayışa gəlirlər ki, doğrudan Putin Ukraynanı bitirsə, orada güman ki, dayanmaz. Belarusu da ələ alacaq. Belarusu çox güman ki, müharibəsiz. Ondan sonra Polşa var, Baltik ölkə. Bax, indi Alman əskərləri Litvaya gəldilər. Mən elə deməli, Brüsseldə ötən həftə konferansda olanda Aşpadan da deputatlar bir xeyli gəlmişdi ora, Avropa ölkələrinə. Litva nümayəndə heyətinin rəhbəri Zingiris, Emanuel Zingiris bizim dostumuzdur. O əslində Yahudidir. O mənə dedi ki, Putin elə eləyib ki, mən Yahudi olaraq heç vaxt ağlıma gətirə bilməzdim nə zamansa Alman əskərlərinin Litvaya gəlişinə sevinə bilərəm. Yəni, çünki bilirsiniz də Yahudilərin axı. Bu deyil, mən bu dəfə amma sevinirəm ki, Alman əskərləri gəlib Litvaya. Yəni, artıq özü də orada NATO-dur, Litva da NATO-dur, amma Litvanın öz gücü yoxdur Rusiyaya qarşı dayanmağa. Amma məsələn, hər halda onlar yerləşdirilib ora, Almaniya hökuməti yəqin ki, hesablayıb ki, əgər Rusiya ora hücum etsə, Alman əskərləri də orada vuruşmalı olacaq. Bu isə NATO ilə əslində birbaşa bir konfliktdir.
Yəni burada belə deyək də hamı gözləntiləri yüksəldir. Belə vanbank gedir sanki. Əslində çox təhlükəli oyundur. Heç bir NATO ölkəsi, yəni NATO kollektiv olaraq heç Rusiya ilə müharibə istəmir. İstəməz. Nüvə ölkəsi. Amma Rusiya nə dərəcədə istəyir? Rusiya da blef eləyir. Yəni Rusiya da istəməz. Çünki Rusiya çox geridə qalıb o baxımdan. Düz dağıdıcı gücü var. Qərbində çəkindiyi budur. Yəni gəlib bizi işğal edəsi, bizim burada özünün rejimini qurası deyil Rusiya. Rusiyanın qurucu gücü qalmayıb. Bu SSR deyil. Amma dağıdıcı gücü qalıb ki. Və onlar istəmir ki, Rusiya raketləri gəlsin Avropa ölkələrinə, başına düşsün. Ona görə amma çox təhlükəli oyun gedir bu saat. Başqa çıxış yolu da qalmır sanki. O şahmatda belə bir termin var da, Zeitnot. Üzr istəyirəm, Zugzwang, Zeitnot başqa şey. Yəni hər bir gediş məğlubiyyətə aparan vəziyyətə Zugzwang deyirlər. Yəni sən ən ağıllı gediş etsən də, ən doğru gediş etsən də o məğlubiyyətə aparır. Bax ona doğru gedir hər iki tərəf. Qərbdən, Rusiyadan. İlkin bəy, bu təhlükəli oyunda mən Rusiya-Azərbaycan münasibətlərini də yaddan çıxarmaq istəyirəm. Çünki bizim təyyarəmizin vurulmasından sonra münasibətlər kəskinləşən xətt üzrə, yəni pika doğru getməkdədir. Paradda son sözümüzü deməklə daha da gərginləşdirdiyi orada vəziyyəti. Arxasınca Lavrovun Ermənistana səfəri və s. və l. İntiqam soyuq yeyiləndə aşdır deyirlər, məşhur məsələdəki. Və qarşımızdakının da Rusiya olduğunu bilirik. Bir dəfə bizdən intiqam almaq üçün və yaxud da hansısa formada nəyisə göstərmək, sübut etmək üçün təyyarəmiz vuruldu. Ya təsadüfən, ya qəza, yaxud da ki qəsdən. İndi narahat olmalıyıqmı? Məsələn, Lavrovu Ermənistana göndərirlər, orada bir çox şeylərin anonsunu verirlər. Paşinyanın yanlarına çəkirlər. Yəni Qarabağ üzərindənmi bizdən qisas ala bilərlər, erməniləri qaytarmaq üzərindənmi, yoxsa yenə təxribat, terror və s. və l. Çünki Rusiya bu addımı cavabsız qoymayacaq kimi görünür kənardan. Yaxud da ki 5-ci hər zaman var, risk hər zaman var. Yəni bunu hər zaman da ağlımızda tutmalıyıq. Lap hətta sabah başqa bir gün Ermənistanla sülh müqaviləsi imzalasaq, biz həmişə Ermənistanla şübhə gözünə baxmalıyıq. Çünki o bu üçüncü müharibədə belə son 100 ildə biz o səhvlərimizi təkrarlamamalıyıq. Yəni barışdıq, bundan sonra hər şey gözəl olacaq. Yox. Yəni barışaq, yavaş-yavaş ticarət hər nə olacaqsa, amma hər zaman ona potensial düşmən gözü ilə baxmalıyıq. Oradan hər zaman təhlükə gözləməliyik. Bir dəfə artıq o əvvəlki yanaşmamın tələsinə düşməyik. Rusiyaya gəldikcə, Rusiya məncə Azərbaycanla bağlı vəziyyətlə barışıb, yaxud onu olduğu kimi qəbul edir. Çünki Azərbaycan tək deyil. Azərbaycanın yanında Rusiya var, Türkiyə var, Azərbaycanın yanında Pakistan var. İndi Laçında gəliblər, orada bir rəsmi səfər deyil ki, zirvə görüşü adlandırılsın. Amma prinsipdə dövlət və hökumət başçılarıdır hərəsi öz ölkəsinin. Zarafat deyil, yəni özdə ucqar bir bölgədə dağların başında görüş keçirmək geopolitik bir anlam daşıyır. Rusiya bunu görür, İsrail var, bunu unutmayaq, Britaniya var. Yəni çox maraqlar var ki, hətta kontekstinə uyğun Səudiyyə Ərəbistanı, yəni Azərbaycan xarici siyasəti o qədər uğurlu olub ki, yəni qəribə bir alyans qurub, yəni bir-biri ilə yola getməyən dövlətlər belə Azərbaycanla sıx münasibət saxlamağa çalışır, Azərbaycanı deməzdim ki, qorumağa çalışır. Amma prinsip etibarıyla Azərbaycanda burada siyasi çəkisini əldə edib və Rusiya bunu görür. Ermənistan isə tək qalıb. Ermənistan ortalıqda qalıb hətta deyərdim. Qayıtdırmı radiusa sizcə Rusiyanın radiusuna? Hələ yox, çünki Rusiyanın deməli çətir altındaydı. İndi Paşinyanın hakimiyyətə gəldiyi 2018-dən bu yana Ermənistan qərb yönümlü siyasət yürütməyə çalışır, Rusiyadan üzülüşməyə çalışır. Bu da prinsip etibarilə gözlənilən, çünki Paşinyan seçkilərdə bu vədləri vermişdi. Biriləri elə bilir ki, müharibədə uduzduqlarına görə Rusiyadan inciyiblər deyə qərb doğru gedirdi. Yox, bu hələ 2018-də müharibədən əvvəl bu vədləri verib seçkini udub. İndi kimsə deyə bilər ki, seçicilər də aldanıb, elə biliblər ki, rahatlıqla qərb yönümlü siyasət yürüdərlər, Rusiyada bunları qorumağa davam edər. O başqa, o Ermənistanın daxili mövzularıdır, onu şərh etməyə həvəsim belə yoxdur. Amma prinsip etibarilə, amma qərbin də gözündə çox maraqlı bir mənzərə. Məsələn, qərb, mən bunu Brüsseldə çoxları ilə danışdım ki, siz niyə Gürcistana qarşı belə siyasət yürüdürsünüz? Aşpadan çıxdı, çıxartdı. Ondan sonra Gürcü
rəsmilərini diplomatik pasportla artıq onlar heç hara gedə bilmirlər. Gərək viza alarlar. Məsələn, biz gedə bilirik. Onlar gedə bilmirlər. Bu dərəcədə sıxırlar indi Gürcüstanı. Hamısı, demək olar ki, hamısı dedi ki, Gürcüstan Rusiyaya yönümlü siyasət yürüdür. Yeni hakimiyyət. Dedim, axı, niyə bir nəticə gəlsin? Yəni, indi biraz öz ərazi bütövlüyünü təmin etmək üçün o problemi ona yaradan bir dövlətlə siyasətinə yenidən baxır deyə bu Rusiya yönümlülük sayılır. Öz ərazisini qaytarmaq istəyirdi, işğal olmuş, hansı ki, Rusiyanın əlindədir. Bunu nəsə qəbul eləmirlər bir arqument kimi. Çünki ümumiyyətlə bu solçuların ərazi bütövlüyü ilə arası yoxdur. Onlar bu ərazi bütövlüyü dəyər və yaxud prinsip saymırlar. Çox təəssüf ki, mühafizəkarlar və sağçılardan fərqli olaraq. Və indi burada, məsələn, Gürcüstan Qərbin də gözündə Rusiya yönümlü bir siyasət yürütmüş kimi görünür. Ermənistan ortalıqda qalıb hələ çabalayır. Amma yenə də əsasən baxmayın, belə sözdə müdafiə edirlər, ritorikada alqışlayırlar Paşinyanı. Amma bilirlər ki, orada Rusiya bazaları var. Ermənistan üzərindən Rusiyaya qoyulmuş sanksiyalara, demək, o qadağalara baxmayaraq Ermənistan üzərindən Rusiyaya, o cümlə hərbi sənayedə istifadə olunan strateji məhsullar gedir. Yəni Rusiya iqtisadiyyatı Ermənistan üzərində işləyir. O 400 neçə faiz birdən daxili məhsul arta bilməz, o sağlam artım deyil. Bunun hamısını bilirlər. Riyakarcasına da göz yumurlar yeri gəlmişkən. Və bizi hər nə qədər tənqid eləsələr də, çox zaman haqlı olaraq ki, demokratiya, insan haqları falan. Amma anlayırlar ki, burada yeganə həqiqətən müstəqil, yəni şəraitə uyğun və həqiqətən də qərb yönümlü. Biz baxın, Ermənistan Paşinyan çox danışır qərb haqqında, amma faktiki olaraq Rusiyadan qopa bilmir. Bizdə qərb haqqında açıq danışmırlar. Amma faktiki olaraq qərb yönümlü siyasət yürüdürlər. Hansı sahədə? Bütün sahələr, enerji, təhlükəsizlik, nə bilim, ticarət. Baxın ticarət şeyə, bizim bütün şeylərə. Hətta buradakı korrupsiya pullar da bizdə qərbdə. Yuyulur. Ya orada yuyulur, yəni Ermənistandakı kimi çoxsa Rusiyada deyil. Yaxud Gürcüstandakı kimi onların o İvanişvili. Amma kəşki sosial siyasətə də təsir göstərəydi, o Avropa siyasəti. Müharibəyə görə bu qədər pulu xərcləmişik. Müharibə bitdi də, 5 ildir bitib. Bərpa gedir də. Siz nə qədər pul gedir? Bütün ömrümü gedəcək sizin fikrinizcə? Valla məndən nə cavab gözləyirsiniz? Yox, mən sadəcə ritorik bir sualdır ki, əslində xarici siyasətimiz sizin də dediyiniz kimi uğurludur və bunun daxili siyasətə, əhalinin sosial siyasətinə inteqrasiyası arzu olunan da çətindir. Çünki biz kiçik ölkəyik. Kiçik ölkənin sırf daxili siyasəti olmur. Bu geopolitikanın acı gerçəkliyidir. Yalnız ölkəniz böyük olanda Rusiya kimi, Amerika kimi, Fransa kimi heç olmasa da onda siz deyə bilərsiniz ki, bu mənim sırf daxili işimdir. Bu isə mənim xarici işimdir. Amma bizim kimi kiçik bazarı, iqtisadiyyatı olan və eləcə də ərazisi olan ölkələrdə hətta nə bilim kommunal xidmətlərdə istifadə olunan avadanlıqlar və ya nə bilim ehtiyat hissələri hamısı xaricdən alınır, gətirilir. Deməli, sən heç bu məsələdə bir kommunal siyasətin belə sırf daxili deyil. Əgər sən xaricdən gələn o təchizatdan asılısansa və xarici ticarət siyasi məsələdir. Bu iqtisadi məsələ deyil. Çünki sən o əlaqələri gərək qurasan ki, sənə orada güvənələr, sənə bunu satarlar yaxud səndən onu alalar. O baxımdan bizdə xarici siyasət heç şübhəsiz ki, öndədir və daxili siyasətdən hər zaman üstün olacaq. Coğrafi olaraq, mən indi kimsə yanlış anlamasın, hökumətlər dəyişəcək, yeni hökumətlər. Əgər bunu anlamasalar, onda ölkəmizi problem gözləyəcək. Amma öncə xarici siyasət, sonra daxili siyasət. Doğrudanmı, məsələn, hər şeyi biz müharibədən yeni çıxmışıq, quruculuqla məşğuluq, hərbi büdcəmizi artırmalıyıq, özünün müdafiə xərclərini artırmalıyıq, belə arqumenti ilə, bəhanə deməyim ki, kimlərin xətmi edəmizin, amma o argumentlə, demək, insanların sosial rifahını bu qədər arxa plana atmaq lazımdır. Çünki qonşu ölkələr, kiçik ölkələr var, onların sosial göstəriciləri ilə müqayisə edəndə onlar da eyni durumdadırlar. Müdafiə xərcləri var,
özünü müdafiə hərbi büdcələrini Amma həll eləyənmirlər bütün amma. dünya ölkələri hal-hazırda hərbi büdcələrini artırmaqla məşğuldur. 2025-ci ilin dövlət büdcəsində hər bir ölkədə çünki müharibə təlaşı vardır. Amma bu Azərbaycan insanının bu dərəcədə çətin sosial problemlər, şərtlər daxilində yaşamasını məntiqli Sizcə etmir bu axı. belə bir problem var məsələ? Yəni Azərbaycanda sosial problem düşündürürsən. yoxdurmu? Yəni insanlar bilmir ki, ərazi işğal olunmuşdur, bunu da geri qaytarmaq lazımdır, indi bərpa. Bunu anlayan yoxdur sizcə ölkədə? Anlayırlar, amma insanların bir Yəni də sosial şəbəkədəki hay-küyü deyirsinizsə, onun heç bir önəmi yox. insanların bir də sosial bir həyatı var, Ona qədər də deyilmi? var idi. Tamam, indi Ona amma qədər də var. indi biz Bundan daha sonra da olacaq. Elkəmə bir Hökumət dəyişəndən sonra da olacaq. biz daha güclü, daha böyük, ərazisi daha böyük bir Hər ölkə zaman elə deyilik şey mi? olacaq. İndi bizim arzular bizə 30 neçə il boyunca deyirdilər ki, Qarabağ kimi bir dərdimiz var, sakit durun, imkan verin. Qarabağ dərdimiz bitin dedilər, Qarabağı qurmaq və insanları Bu da obyektiv deyilmi bu? Okey, amma bu nə zamana qədər davam edir? Bu bərpa işləri biz bitənə qədər, nə bilim, mən müddət verə bilmərəm axı. Ora insanların köçü lazımdır, təhlükəsini təmin Proses lazımdır. çox- Ermənistanla hələ heç nə bilinmir, görək bu hara qədər gedir. Paşinyan qala bilirmi hakimiyyətdə? Paşinyan mı imzalayacaq sülh müqaviləsini, yoxsa Paşinyan devrəcəklə başqası gəlib deyəcək ki, biz istəmirik sülh müqaviləsi, Zəngəzur nə zaman açılacaq? Axı bunlar bir-bir, mən öncə dedim, bu xarici siyasət olmazsa bizim daxili siyasətimiz də Amma olacaq. siz bir müxalifətçi deputat olaraq daha təftişçi Axı, olmalı mən- deyilmisiniz? Daha çox belə deyək, Mən bu hökumətə situasiyanı qarşı müxalifətdəyim, həqiqətə qarşı müxalifətdə deyiləm. Tamam, amma hökumətin məsələn bir sizin də seçkiniz var. Deyirsiniz doğrudanmı insanlar bunu istəmirlər? Sizin seçkiləriniz sizə heç mi problemlərlə bağlı müraciət eləmirlər? Eləmir Siz ki, o qədər var. yasamalda yaşayan insanlar O qədər var. əminəm ki, problemlərlə doludular. Çox da, yəni, Hamısı əlbəttə. anlayışla mı qarşılayırlar ki, bizim Qarabağı qurmaq kimi bir İndi problemimiz var? mənim dairəm nisbətən Məsəl üçün yaxşı deyirəm. yaşayan insanların dairəsində bu Elmlər həndəvəri. hə, bu universitet, akademiya, müəllim, məmur sinifi, yəni mən ağır dairələr var, mən anlayıram. Ən aşağı maaşlı müəllimlərdə də nəzərə alsaq. Hər halda ən maaşla azından. bağlı mən heç bir müraciət almamışam. Amma sosial qayğılar var, kommunal xidmətlərin işi ilə bağlı olan var. Pensiya, təzminat, ondan sonra işə düzəlmə, qanunsuz işdən çıxarma. Əsasən vətəndaşların Məhkəmələrlə. müraciətləri əgər səlahiyyət aidiyyatına görə baxsaq, Əmək və Sosial Müdafiə Nazirliyinə aiddir. Bəlkə də deyərdim 90%-dən yuxarı. Yəni sırf siyasi məsələlər ki, bu məsələ ilə bağlı bəlkə bir qanun qəbul olunur. Son zamanlar 2-3 belə təklif almışam, üzərində işləyirəm. Amma prinsip etibarıyla çox sosial qayğılardır. Və əksəriyyəti də heç mənim dairəmdən deyil. Onu da deyim sizə. Demisiniz mənə bir dəfə onu. Bu əslində mən indi düz vətəndaşdır, müraciət edir, çalışıram, məşğul olam. Amma prinsip etibarilə bu özü normal deyil. Çünki deputat gərək ancaq elə öz dairəsindən məşğul olur. Çünki o səs qazandırmır axı sənə. Doğru. Majoritar seçkini çox belə bir qəribə şey yox. Qəribə deyəndə ki, mənası da budur. Hər kəs öz dairəsinə taxılır. Başqa dairədən gələn müraciətlərə baxa bilərsən təbii ki. Amma anlamalısın ki, o sənə uzaqbaşa hörmət qazandıracaq, səs qazandırmayacaq. O da siyasi hesablamalarda, məsələn, demokratik ölkələrdə heç bir deputat başqa dairədən gəlmiş müraciətə baxmaz. Ekim bəy, burada bir başqa Amma biz baxırıq çünki durumu anlayırıq da. Bəli. Amma burada bir başqa məqam var. Siz deyirsiniz ki, bəzi məsələlərin həm zamana ehtiyacı var, eyni zamanda belə bir başa düşürəm də tələsən yerimiz yoxdur, Bu nə paralel olmuş olaraq. Amma O maddi ümumi həyat baxışıdır. anlayıram, o bir fəlsəfədir. Amma bir şey mən anlamıram. Biz məsələn Rusiya ilə münasibətlərimiz hər zaman gərginləşəndə bizə qarşı demək təsir rıçağı olaraq miqrantlarımızı istifadə edirlər ki, ay qovarıq, sərtləşdirirlər, ay onlar cinayətkardırlar. Ay bu polis miqrantlara hücum edir, evə basqılar, qaydalar sərtləşdirilir və s. və s. Biz doğrudanmı bu ayağımızdakı Axilles, yəni bu Axilles dabanı dediyimiz bu hadisədən qurtula bilmirik? Yəni nə mənada? Ərazimiz daha böyükdür indi, iş yerləri daha çox açıla bilər, insanların bura gəlməsi, oradakı uğurlu iş adamları var. Yəni miqrant dediyimiz orada həm də yaşayış şərtlərini təmin edən insanlardır. Yəni onlar üçün niyə biz məsəl üçün yaşıl işıq yandırıb da hansısa formada investorları, iş adamlarını bura cəlb etmək üçün bir siyasət həyata keçirmirik? Anladım da burada işlərimiz çoxdur. Rusiyadan bura investor Təbii. lazımdır bu bizə. Niyə Rusiya Mən geopolitik baxımdan hesab edirəm ki, Azərbaycanlara nəzərdə Rusiyadan tuturam. bura investisiyanın gəlməsini mən heç də yaxşı bir şey Azərbaycanlıları nəzərdə tuturam. Oradakı bizim miqrantları Amma verənlər- yenə də texniki baxımdan Rusiyadan gəlmiş olacaq. Tamam, o pulun nədir? Çiklidirmi? İyisimi? Çirkli deyil, siyasi Ha. risklər yaradır. Niyə? Lazımdır bizə Rusiyadan iqtisadi asılılıq. Asıllıq deyil. Mən fərqli deyəsən cümləmi düzgün ifadə etmədim. Mən deyirəm ki, bizim orada bir miqrant ordumuz var. Deyilmi? İşçi bazı, Bunların əmək seçimidir də gediblər. Anladım. Və orada Hər halda daha keyfləri- yaxşı pul, daha çox pul qazanmasaydılar çoxdan qayıtmışdılar. qayıtmışlar. Biz də bilirik onu. Amma biz də indi nəyi deyirik? Deyirik ki, indi ölkəmiz daha böyükdür, ərazimiz daha böyükdür, iş yerləri açıla bilər, onlar bura gələ bilər, burada Qarabağın qurulmasında, tikilməsində Gəlmək iştirak edə istəyən bilər. gələcək. Yox, bu istək deyil də, gərək hökumət yaşıl işıq yandırsın, şərtlər təqdim etsin, fürsətlər Yox, yaratsın. adam orada yaşayır.
pul qazanır. Bəs sizcə Hətta bura da niyə gedib göndərir. İlkin Sən bir necə deyə insan bilərsən ki, dur gəl bura, mən sənə xüsusi şərait yaradım. Mən çoxlu miqrant tanıyıram ki, çevrəmdə də, qohum əqrabada, tanışlarda da. Yəni heç kəs öz yurdunu, yuvasını keyfindən buraxıb da getmir. Burada şərtlər o qoçaq insanlar üçün Keyfindən getməsə də orada pul qazanır ki. Tamam. O pulu burada qazana bilməzmi sizcə? Azərbaycan kimi Bilsəydi qazanardı da, qazanamır ki, oraya gedib. Niyə qazanamır? Günahkar o adamdırmı sizcə? Yox, biz Yəni burada iki məsələ, siz belə humanitarlaşdırırsınız Yox, məsələni. mən şərtlər də Biraz haqqında deyirəm. emosional şeyə çəkirsiniz. Mən hamının neçə 100 min adam gedib ora, hə? 2 milyon milyonu yaxın, daha doğrusu, 2 500 milyon. min Moskvada olsun da, yəni mən rəqəm deyib bir ölkə üçün. Çox rifah, bax İrlandiya Avropa Birliyinin ən sosial rifahı təminatlı yüksək olan ölkələrdir. Bilirsiniz necə beynəlxanı var orada? Hökumət saxlaya bilmir gəncləri. Hətta onlar düşünürlər Müqayisə ki, uğursuz deyə bəy. Yox, müqayisə deyil. Bizimkilər nəyə gedib bir onu siz nəzərə deyirsiz alaq. kefindən, o İrland kefindən gedir. Tamam, amma O da şərtlər yaxşı iş axtarır da. Hamısı Amerikaya gedir. Çünki Amerikada karyera qurmaq daha asandır. İrlandiyada ciddi bu problemdir. Deyir ki, biz bu 20-30 il ərzində milyardlarla pul xərclədik. Həqiqətən də çox gözəl təhsil sistemi qurublar. Amma ölkə balacadır deyə, kiçik ərazidir. Gənclər xüsusilə istedadlı gəlir. Çıxıb gedir oradan. İndi qaytara da bilmirlər. Gah vergi güzəştləri təyin edirlər, gah şirkətlərə vergi tətili təklif edirlər, gah o gənclərin özünün əlavə qayıtmaq istəyən çox azdır. Yəni ki, bunu hökumətin üzərinə yıxmaq. Sabah mən bilirsiniz niyə deyim? Mən bu hökuməti müdafiə eləmirəm. Mən özümü hökumətdə təsəvvür edib düşünürəm ki, sabah bu olmasın, biz olduq. Bəli. Siz oldunuz, yaxşı bəyəndiyiniz başqa birisi oldu. Çözəcək bu problemi. Necə Yəni bir gətirərsən addım onu? ata bilmək də var da. Birsiz bir tam Yox, bax mən sizin danışmaq müqayisələriniz bir qədər üzrlü Amma sizin uğursuzdur. müqayisəniz doğrulu deyil. Siz gətirirsiniz bunu emosional duruma ki, bu buradan kefindən getmədi. Nə bilim nəyə görədir? Kefindən gedən də var. Yox. Biz Ya, hamımız ya, bilirik 2 ki, milyonu araşdırmışsınız. Azərbaycanda iş adamlarına yaradılmayan şərait, bəzi sahələrdə sıxma, Hayır, vurmalar. elə sualı elə qoyun. Bəs bax, mən Yox, düşündüm yox. siz anladınız Siz mən nə emo- demək yox, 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 istəyirsiniz. mən anladım, mən sizin iş səsinizi yerləri anlamaq yoxdur, iş Siz adamlarına emosiyanlarına sıxışdırmalar var. gətirdiniz ki, emosional Yox, biz şantaj da bir-birimizi kiçik də anladıq. olsa Yox, ki, bu niyə? vətəndaşlar buradan küsüb gediblər, nə bilim falan eləyiblər falan. Niyə Eləsi də var. küsüblər? Niyə küsüblər? O mu önəmlidir? Yəni adam Bilmirsiniz vətənindən niyə? küsmür də. Sistem budur da. İqtisadi rəqabət yox, demokratik seçki Biz yox. onu deyirik də elə bayaqdan nəyi deyirik? Bunu biz? anlamaq çoxmu çətindir? Gərək mən hər Anlayıram. dəfə bunu deyim. Yox, yox, mən deyirəm ki, indi yaşıl işıq yandırmaq üçün fürsət yaranmayıbmı Yox. Hekim bəy? Nə bilim, Qarabağı ən az o sualı hökumətə verin. Yox, mən Mən müsahidə yox, götürürük yox, deyə. bax, mən analitik sizcə deyiləm, deyə mən soruşuram. siyasətçiyəm. Siyasi şərhçi deyiləm. Mən öz partiyamızın üzvüyəm, müxalifətdən. Mən uzaq başlıca deyə bilərəm, biz partiya niyə edə bilərik hakimiyyətə gələn. Hökumət niyə etmir? Onu hökumətdən soruşun. Yox, siz axı az öncə dediniz ki, hökumət burada nə etsin, dünyanın başqa ölkələrindən müqayisələr Mən sizə- apardınız. Ona görə dedim ki, mən sizə bildiyim uğursuzdur. şeylərdən danışıram, İrlandiyalının ora getməsindən Gəncədəki bir iş Nə fərqi adamının var? gedib orada buradakı sata bilər. Nəticə ki, eynidir. Okey, amma o burada kartofunu sata bilər. Əgər Biz bazar kartof normal satan yetişdirmək istəyiriksə, onda biz Yo, bir yo, yo, yo. yaxından danışmadıq da Mən- bəy. Biz daha çox iş hər dəfə sözümü adamlarını belə dinləyin də, dinləyin. Mən siz oponent saymıram axı, sizin müsahibədir bu. Oponent olsaydı başqa cür danışardı. Amma siz oponent kimi danışmağa çalışırsınız. Çünki sizin oponentiniz yoxdur burada. Ona görə mən Çağırın gəlsinlər kimi. gəlmirlər. Buyurun. Mən Davam neyniyim? eləyək. Amma məncə Sizin bunu rolunuz oponentlik deyil. Sizin rolun məni izləyicilərin yararına danışdırmaqdır. Siz burada məni hər dəfə belə bir vəziyyətə salırsınız. Hər dəfə. Yüngülvari emosional şantajda. Hər dəfə. Ki bilirsiniz ki, məndə o şeylərə dözümsüzəm. Ki ay nə bilim belə sosial şəbəkədəki havaya düşürsünüzəsində. mən heç sosial şəbəkəyə girməyə vaxtım yoxdur. Çünki İnanın, mənim heç çünki o vaxtım yoxdur. hayküyçülüklə bu iş düzəlmir. Mən sizə deyirəm, ən rifah Fransanı da çəkə bilərəm. Bax, Fransadan Amerikaya iş axtaran gedənlərin 25% gənc alimlərdir. Fransa kimi, nə bilim, harasını tərifləyim, möhtəşəm bir ölkə, eləmi? Amma gedirlər. Gənclər gedir. Çünki Amerika, indi Trump görək necə bəlkə bağladı ölkəni, daha ora gedən olmadı. Amma hər halda, harada daha yaxın karyera qurmaq olursa, daha asan, harada daha asan, tez və çox pul qazanmaq olursa, harada vergi daha azdırsa və çox bir başqa səbəblərdən insanlar gedir. Sən onun qarşısını ala bilməzsən. Bizdəki gedənlər, dedim, insarçılıq, ondan sonra siyasi təzyiqlər, rəqabətin demək olar ki, xüsusilə bəlli səviyyədə qədər sən indi kiçik bizneslə məşğul ola bilərsən. O dediyiniz kimi meyvə tərəvəz, kafe,
Halbuki orada artıq girirlər taksilər, içkilər, oranı da artıq nizamlamaya girişirlər. Təbii ki, indi orayla öz qanundan ailəsini dolandıran qalır. Amma kimin ki iddiası daha çoxdur, çox pul qazanmaq istəyir, hesab edir ki, o burada onu edə bilmir, o gedəcək. Və gedir də oradan qazanıb bura ailəsinə və yaxud rayonuna pul göndərənlər var. Amma sual nədən başladıq? Gəldi görün hara çıxdı. Siz Rusiyadan investisiya, hətta Azərbaycanlıların investisiyasını danışdınız. Nə olsun ki Azərbaycanlı? O Rusiyadan gələn bir puldur. Rusiyada qazanılıb bura gətirilən pul Rusiyanın geopolitik təsiri altında olan kimi qarşılamalıyıq biz. Təbii ki, ticarətdir. Kim istəyir, alır, satır, gətirir. Bunun hamının belə qarşısında qalmalıdır. Amma böyük kapitallardan söhbət gedir də. Biz indi sərhəd boyu ticarətdən və yaxud hansısa şirkətlərin bir-birinə əlaqələrindən danışmırıq. Çünki böyük ticarət geopolitik məsələdir və dövlətləri bir-birinə bağlayan bir şeydir. Ona görə mən demirəm etməyək. Amma bu bir sualdır ki, bunu hər birimiz düşünməliyik ki, biz doğrudanmı Rusiya ilə böyük ticarət aparmaq? Hələ ki, bizim Rusiya ilə ticarətimiz əsasən hərbi olub. Çünki o milyardlar pulun içində çoxsu hərbi texnikanın və digər silahların alınması idi. İndi Rusiya onu satmır çünki Ukraynaya lazımdır. Biz də yavaş-yavaş artıq öz sənayemizi qururuq və başqa yerlərdən artıq yüksək texnoloji silahlar da alırıq. Məsələn, Pakistan, Hind və Çin birgə istehsalı olan 4-cü nəsil qırıcı təyyarələr, uzaq vuran toplar, raket sistemləri, dronlar və s. bunlar artıq Azərbaycanda da istehsal olmağa başlayır yavaş-yavaş. Onu da qursa Azərbaycan, özü də başlayacaq artıq xarica onları satmağa və Rusiyadan hətta o baxımdan da asılılığı qopacaq. O bir məsələlərdə də ki, əlbəttə, yəni biz onsuz da Dünya Ticarət Təşkilatının üzvü də deyilik ki, hansısa öhdəliklərimiz olsun, kvotalarımız olsun, ona uyğun bir xarici ticarət quraq. Biz çox doğru qərar verilib zamanında Dünya Ticarət Təşkilatına qoşulmamaqla bağlı. Ona görə və əsasən də bizim ixracatımız hələ də təəssüf ki, neft və qazdır və o da getdikcə azalır. Ona görə yəni, sistem problemini həll etmək yerinə o kimin niyə getdiyini və niyə qayıtmadığını düşünmək o çox mikro səviyyədir. Tamaşaçılarımız məni qoyuruq qırağa, hesab edək ki, mən demək oponentlik etməməliyim. Amma tamaşaçımız yazır ki, Elnur Zeynalov, Sevinç xanım, lütfən ilkin bəyə nəzərinə çatdırın ki, insanlar işsizlikdən və aclıqdan ölürlər. Ölürlər də yox. Dırnaq arasında deyə də, yəni əziyyət çəkirlər, elə deyək. Siyasi tamaşaçı rəydir, bu artıq mənim deyil. Başa düşdüm, anlayıram. Mən sadəcə demək istəyirəm ki, bizim siyasətçilər də o tələyə düşür də. Cəmaət acından ölür. Yəni, bu siyasi cümlə deyil. Bu cümlə ilə biz emosional şeydən çıxa bilməyəcək. O bunu şantaj eləyəcək emosional. O bunu da vicdansızlıqda qınayacaq. O bunu qanacaqsızlıqda qınayacaq. Kəlmələrə taxılmadan, kəlmələrə ilişmədən. Yox, mən müəllim kimi deyim də, minibsat, yaxşı, siyasiz kimi deyim. Bax, kimlərsə nə bilim nədənsə ölür. Bizə ölür sözü də heç ölümlə əlaqəsi də yoxdur. Ölürlər yaxşı. Sevən də deyir ki, ölürəm sənin üçün. Nə bilim, o da deyir, ölərdim, nə bilim falan. Hey, artıq ölürəm yaxud ölmək sözün ölümlə o mənası qopub artıq. O qədər yersiz istifadə olunur. Adından ölmək nə demək? Hə, kasıblar da var, yoxsullar da var. Bunlar obyektiv problemlər də var, subyektiv problemlər. Nə qədərdir bu əziyyət çəkən insanlar sizcə ölkə əhalisinin arası? Çünki yazırlar ki, bunu çatdırın. Mən də soruşuram ki, eləmi düşünürsünüz? Amma ümumiyyətlə, mən sizə deyim də, indi mən yenə iqtisadçı olmadığıma görə sizə rəqəmlərlə danışa bilməyəcəm. Rəsmi statistika var, aşağı-yuxarı mən hesab edirəm ki, ola bilsin hansısa məsələdə azaldıblar, amma çox da kəskin deyil o. Eyni zamanda kasıblığın da subyektiv meyarları da var ki, ola bilsin kimsə daha çox pul arzulayır, onu əldə edə bilmir, düşünür ki, pulsuzdur. Halbuki, məsələn, normal yaşamağa pulu çatır. Yəni, bu gözləntilərdən, eləsi də var ki, çox az pulla qane olur. Məsələn, heç böyük pulu istəmir və normalda yaşayır. Yəni, burada kasıblığın və yoxsulluğun meyarları ölkədən ölkəyə də dəyişə bilir, ölkə içində də bölgədən bölgəyə dəyişə bilir. Hətta cəmiyyətin içində sosial qrupdan sosial qrupa görə də dəyişə bilir. Ona görə mən deyirəm ki, ümumi tövsiyə olaraq biz siyasətçilər, siz jurnalistlər emosiya dolu və konkret məna daşımayan sözlərdən, baxın, acından ölür kimi. Başqa sözlər də var, məsələn. Bu cümlə belə qurulursa, bunun artıq kimisə özünü müdafiə etmək vəziyyətdə təhrik olunur. Yox,
Ya da ki o da onu başlayacaq vicdansızlıqda qınamaq. Halbuki siyasətdə vicdan və s. məsələləri gərək qoyasan qırağa, konkret nəticə verən institusional problemləri çözəsən. Yoxsa ki, belə nəzərə yaradıblar ki, ölkənin milləti sevən ancaq elə müxalifətdir, hökumət isə talımaqla ancaq məşğul, fikri zikri, xalqı nə bilim əzməkdir filan. Əslində necədir? Yəni, Əslində bu cümlənin heç bir siyasi mənası yox. Onu deyirəm, yəni doğru deyil də, heç birini ümumiləşdirmək olmaz. Siyasətçidən xalqı sevmək, xalqın qayğısına qalmaq, kimi mənəvi tutumlu deməli gedişləri və yanaşmaları gözləmək doğrudur. Seçki zamanı çoxları bu cümlələrdən istifadə edir. Biz milləti sevirik, bilmədik, amma seçkidən sonraki gerçək iş görmək lazımdır. O mərhələdə ancaq konkret hesablamalar. Çünki sən əgər siyasətçidən sevgi gözləyəcəksənsə, qayğı gözləyəcəksənsə, azadlığın əldən gedəcək. Sən əksində cəmaət siyasətçiyə deməli ki, nə sevgin lazımdır bizə, nə qayğın. Biz özümüzü həm sevirik də, həm də qayğımızı da, ailəmizi də saxlayırıq da. Sən sadəcə işimizə qarışma. Sən vergi ödəyərik, onun dağıla batan miqdarı olmalıdır. Biraz iqtisadi azadlığın olmalıdır, siyasi azadlığın olmalıdır. Ondan sonra hökumət seçkidən seçkiyə yada düşəcək. Doğru. Bizdə isə hər kanalizasiya hökumət, asfalt hökumət, hökumət deyək, prezident. Bəzən də deputat. Deputat heçəsi, deputat boş ver. Sayan yox. Dolanışıqdan söhbət düşmüşkən, baxıram elə sizin həmkarlarınızdan biri Səyyadaran 5000 manat bizə çatmır deyəndən sonra böyük bir ajotaj yarandı. Siz də millət vəkilisiniz. Həmin məbləğ doğrudanmı çatmaya bilər? O adama baxır, bəlkə ona çatmır. Siz az öncə çox maraqlı bir cümlə dediniz ki, bəzən kiçik məbləğlə də çox gözəl yaşamaq olar. Mən onun gündəlik xərclərini bilmirəm. Onun bəlkə borcları var, bilmirəm. Eyni şikayəti siz bölüşmürsünüz də. Adam var ki, nə bilim, 1000 manata da rahat yaşayır. Adam var, 10.000 manata da rahat yaşaya bilmir. Dolanamır. Bədxərcdirsə, təbii ki, dolana bilməyəcək. Borcları çoxdursa, təbii ki, mən bilmirəm, onun gündəlik xərcləri nədir, onun kreditləri varmı, yoxmu? Ona görə bunu belə ümumiləşdirib, demək ki, nə qədər deputatlar hamısı, düz orada çox zəngin deputatlar da var. Biznesləri falan olanlar var, amma onları qoyaq qırağa. Amma həqiqətən yalnız maaşla işləyənlər də var. Var elələr. Yəni bu ümumi deputatların problemi kimi qiymətləndirilə bilməz bir sözlə. Çünki Səyyadaran deyə deyəndə çoxları dedi ki, o düz deyir də bizim də o qədər nə bilim xərclərimiz var, seçicilərimizə yardımlar edirik və s. Mən ona görə sizdən soruşuram. Sizin üçün o keçərli deyil, deyilmi? Çünki axı dairədən məsələn İmişlidən gələk. İmişli bir də hansısa qonşu rayonlardan. Məsələn ağır dairələrdir, mən bilirəm, bu Aran rayonları çox ağır. Dediyim ki, mən Yasamaldayam. Orada əhali həm savadlıdır, həm işi gücü var, dolanışıqlar pis deyil. Yəni nisbətən başqa dairələr baxın. Yəni sizdən heç pul istəyən seçici olur mu ümumiyyətlə ki, yəni gəlin o söhbətə girməyək. Çünki o həm belə deyək də etik deyil. Yəni bir cümlə deyim, olur. Eləsi də olur, düzüm mənim dairəmdən deyirlər. Amma olur. Nə deyirdim? Elə dairələr var ki, deputat həqiqətən də məsələn bir də gözünün maaşından xərcləməli olur. Ciddi deyirəm, yəni o var. Biz də nəyə görə mən soruşdum bunu? Cəmiyyətimiz deyir ki, bizim problemlərimizin, məsələn, sosial problemlərimizin bu qədər çox olduğu bir zamanda bizim problemlərimizi həll etməli olan deputat öz maaşının özü 5000 manat, xüsusən də əlavələrlə onu 7000 falan. Yox, elə 5000 əlavəsi var. Bəziləri 7000-ə yaxın çıxanı var da. Adi deputat 5200 alır. Yəni o məbləğdən şikayətlənirsə, o cəmiyyətdə qıcıq doğurdur ki, məsələn, deputat maaşından şikayətlənməlidirmi? Deputat əhali seçicisinin problemindən. Bəlkə o şikayət deyil, bəlkə nə bilirsiniz? Bəlkə ondan kontekstdən çıxarılır, bəlkə ondan soruşurlar ki, falan. O da deyib ki, elə deyil. Çünki mən çox görmüşəm, belə kontekstdən çıxarmalar. İndi nə bilim onda sual necə verilib, o necə cavab verir. Var, səhiyyə xərclərim, dərman xərcim və s. Amma bax görürsünüz, siz onda ki araşdırın, görün. Bəlkə o İmişlidə seçicilərə öz hesabına bəzi işlər görür, bəlkə kiməsə yardım edir, özünə az qalır. Niyə bunu biz ağlımıza gətirməyək ki? Elə başdan deputatlar hamısı öz oynadır, maşın almağa pulum yoxdur. Eləsi də var, bəlkə də bilmirəm, amma prinsip etibarilə dairəsində yaxşı işləyən, hətta öz cibindən bu arzulanan bir şey deyil əslində, amma gerçəklikdə budur ki, elə ağır dairələr var ki, orada seçicilər çox kasıbdır. Mən özüm qarşılaşmışam belə hallarla. Seçici artıq kiməsə məktub yazmaq, zəng eləmək, yerinə elə yerindəcə öz cibindən o məsələni həll edir. Yəni, əslində, mən deyəndə bu etik deyil, bu əslində tam da qanuni də deyil. Anladınız mı? Bizdə problemi də çözmür. Çünki həmin anda halbuki onun vəziyyəti keçici olaraq yaxşılaşır, amma problem yenə gələcək. Çünki institusional həllini tapmayıb.
Amma var elə deputatlar. Mən bir də başdan soğudu hamını belə. Məsələn, bizdə həm müxalif çevrələrdə, həm mətbuatda, sosial şəbəkədə istəmirəm. Parlamenti bir hakimiyyət orqanı kimi aşağılama həvəsi var. Niyedir? Sizcə bir səbəbsizdirmi, yoxsa mətbuatda aşağılama var? Yəni siz tək deyilsiniz. Səbəbləri bilir, seçkilərin necə keçildiyini hamı görür. İlk səbəb odur, bəlkə də başlıca, bəlkə də hətta yeganə səbəb. Problem parlamentin konstitusiya ilə səlahiyyətləri çox məhduddur və o obyektiv problemdir. Nə mənada? Yəni o konstitusiyanı dəyişməsən, parlamentin səlahiyyəti artası deyil və ora siz elə sahib seçmə ən belə arzuladığımız və yaxşı adamları seçsəniz də bu səlahiyyətlər çərçivəsində çox iş görə bilməyəcəklər. Bu institusional problem. O bir məsələdə isə, məsələn, hətta parlament seçkilərində iştirak edənlər, amma indi hansısa səbəbdən parlamentə keçməyənlər belə parlamentin özünü bir var ki, dairəsində olan rəqibini onu anlayaram. Deyərsən ki, sən saxta seçilmirsən, sən layiq deyilsən falan. Amma parlamentin özünü aşağılama həvəsini mən anlamıram. O zaman niyə parlamentə seçilmək istəyir? Axı bu dövlət hakimiyyət orqanıdır. Və parlamentin nüfuzu onun deputatlarının fərdi nüfuzunun cəmi deyil. Yəni parlament, Milli Məclis yaxud başqa indi o 125 hələlik 125-dir. 125 deputatın kollektiv kimliyi deyil. Təbii ki. Orada hər deputat dediyim ki, majoritar sistem, proporsional sistem olsaydı, hardasa demək olardı ki, bax, hətta yapıcı deputatların belə kollektiv kimliyi yoxdur. Fraksiyaları yoxdur orada. Amma bəlkə gözləntilər özünü doğrultmur. Cəmiyyətin parlamentdən, ayrı-ayrı deputatlardan gözləntilər. Məsələn, bu sayaq nümunələr ortaya çıxır, bəzən qıcıqlanır insanlar ki, bu biz nəhaydayıq. Çoxsu da yanlışdır. Məsələn, parlamentdə Əmək Nazirliyinin əlavəsi kimi baxırlar. Əmək Nazirliyinə müraciət edir. O deyim də. Müraciət edir, hansısa səbəbdən ya cavab ala bilmir, ya mənfi cavab alır. Gəlir deputata. Və yaxud elə ora müraciət etmədən birbaşa gəlir deputata. Sənədlərini gətirənlər hələ onlar səliqəli seçicilərdir. Məsələn, eləsi məcə deyir ki, nazirə zəng eləməmişim, həll elə falan. O heç onları qoyaq bir qırağa. Amma eləsi var ki, baxırsan sənədlərinə, doğrudan da məsələn, ən azından ilk görünüşdə obyektiv problemdir. Bunu həll etmək olar. Mən nazirə məktub yazsam və müsbət həll olunanlar da var, az da deyil. Düzdür, çox da deyil. Amma nisbətdə götürsək, az da deyil. Amma yenə də prinsip etibarilə bunun üçün deputat lazım deyil ki. Vətəndaş özü Əmək Nazirliyinə yazışmada və yaxud oradakı ünsiyyətdən o problemi çözə bilməlidir. Amma hansı səbəbdən vətəndaş elə bilir ki, bunu deputat yolu vasitəsilə etsə daha yaxşı olur. Dövlət orqanlarında süründürməkçilik var, müəyyən məsələ ilə bağlı vəzifəsini yerinə yetirməmələr var və s. Ona görə mədət yolu olaraq sizə müraciət edir. Mən ümumiləşdirə bilmərəm. Ola bilsin kimsə belə problemlə rastlaşır. Amma indi xidmətlər çox elektronlaşır. Hətta məmurun özünü görmədən də cavab almaq olur. PDF şəklində sənə ədliyyə sistemində bu belədir, əmək deməli münasibətləri sistemində düzdür. Bunun riskləri də var. Mən çox da tərəfdarı deyirəm elektronlaşmanın. Çünki sistem çöksə bütün o məlumatları necə bərpa edəcəklər? Yəni kağız daşıyıcısı etibarlıdır. Əlbəttə ki, qalmalıdır. Amma o biraz başqa problem. Yəni ki, Milli Məclis və ya hətta Milli Məclisdən daha çox deputatlar daha çox belə hansısa siyasi olmayan işlərlə bağlı müraciətlər gəlir. Yəni bunu dəyərləndirmədən deyirəm. Əslində belə olmamalıdır, amma belədir. Bunun da səbəbi bir, ölkədəki siyasi durumdur. Siyasi səhnənin qapalı olmasıdır. Partiyaların cansız olmasıdır. Parlamentə fraksiyaların olmamasıdır. Parlamentin konstitusional səlahiyyətləri çox məhdud olmasıdır. Yəni bu artıq obyektiv problem. Bunu konstitusiyanı dəyişmədən çözmək olmayacaq. Ən yaxşı parlament seçsən belə bax o yığılıb qalacaq. Amma onun da səbəbi var ki, niyə parlament konstitusiyalı səlahiyyətləri belədir. Yəni bununla gərək tarixinə baxasan. Bizdə düzü bu fransızların yanaşmasıdır rasional parlamentarizm. Çünki Anglo-Sakson ölkələrdə parlament bütün işlərə baxa bilər. Hər məsələyə müdaxilə edə bilər. Yəni dinləmə keçirə bilər, naziri çağırır, hər bir sual verir. Məsələn, rasional parlamentarizm o Fransada ilk əvvəl olaraq düşünüldü. Çünki onlar İnqilabdan bu yana 15 dəfə konstitusiya dəyişiblər. Yəni 15 konstitusiya qəbul ediblər. Dəyişikliklər demirəm. Yəni 200 il ərzində bu əslində ortalama hər 16 ildən bir
Fransa yeni konstitusiya qəbul edib. Hə? Müqayisə üçün Amerika bir dəfə konstitusiya qəbul ediblər. Onda 26 dəyişiklik qəbul edib, onda biri qüvvədən düşüb. Hə? Oradakı sabitliyə bax, buradakı sabitsizliyə bax. Halbuki Fransa Avropanın önündə gedən ölkəsidir. Niyə bunu qura bilmir? Bax, oturdura bilməyiblər o sistemi. Sonradan bunun nəzərə adını qoyub rasional parlamentar, yəni məhdud səlahiyyətli parlamentar. Düzdür. Sonradan yavaş-yavaş genişləndiriblər, bugünkü hala gəliblər, amma vaxtilə Fransa parlamenti səlahiyyətləri çox məhdud idi. Bizdə indi mən deməzdim ki, Fransadan örnək götürüblər, yaxud bu anlayışları oxuyub bu nəticə gəliblər. Məncə bizdə bu praktik bir nəticə çıxarıldı. Çünki bizdə əvvəl Sovet vaxtı, Sovetin son illərində Ali Sovet, ondan sonra Ali Sovet qalsa da Milli Məclis, ümumiləşdirmişdirsə parlament, Vəzirov parlamentdə hakimiyyətini itirdi. Mütəllibov parlamentdə hakimiyyətini itirdi. Elçibəy də parlamentdə hakimiyyətini itirdi. Düzdür, bunun hərəsinin də səbəbi Ermənistanla münaqişə olub. Çünki Vəzirovun hakimiyyəti itirməsi, biz soydaşlarımızın oradan qovulması oldu. O dalğa Vəzirovu yudu apardı, o heç nə eləyənmədi. Mütəllibovun hakimiyyəti Xocalıdan sonra çöktü. Artıq xalqın gözündə o mənəvi ruh düşkünlüyü yarandı və nə eləsəydi, hətta ikinci dəfə qayıtmaq da istədi, heç nə alınmadı. Elçibəyin də Kəlbəcərin işğalında. Ona görə, amma hər üç halda bu parlamentdə baş verdi. Hətta Heydər Əliyev ilk dəfə hakimiyyətə gələndə də onun 95-ci il konstitusiyası qəbul olunana görə parlamentdə işi heç də rahat deyildi. Ona görə qərar alındı ki, xüsusilə neft deməli, müqavilələrinin hamısının ratifikasiyası olmalı idi. O da tez olmalı idi. Müxalif, hansısa etiraz doğurmamalıydı. Bu artıq geopolitik məsələdir. Çünki neft şirkətləri bizdə o müqavilələrə hansısa müxalifətin təkliflərinin qəbul olunması və yaxud müxalifətin parlamentdə nüfuzu hesabına ratifikasiya olunmaması kimi bir gerçəkliyə qarşılaşmaq istəmirdilər. Yəni geopolitik səbəbləri də var parlamentin bu halda, bu durumda olması. Biraz öz tariximizə də bağlıdır və yenə də gedir çıxır Ermənistanla münaqişə. Bunu haqq qazandırmaq üçün demirəm. Sadəcə bunu anlamayanlar yaxud anlamaq istəməyənlər elə gəlir ki, bu elə belə də düşünülür. Bu belə düşünülür əlbəttə, amma ağır bir tarixi dərs nəticəsi olaraq düşünülür. Amma indi o problemlərin bir xeylisi aradan qaldırılır və mən onsuz da çoxdan bu haqda danışıram. Konstitusiya islahatı olmalıdır. Konstitusiya islahatda nə? Yeni konstitusiya olmalıdır. 2 palatalı parlament olmalıdır. Və s. Yəni bunu ayrıca istəsəniz burada çağırarsınız vaxtda arzularımı danışaram. Amma prinsip etibarıyla bu konstitusiyadan artıq biz uzağa gedə bilməyəcək. Mən bir başqa arzumdan da, yəni cəmiyyətin arzusundan danışmaq istəyirəm ki, Azərbaycanla Rusiya arasında münasibətlər gərginləşəndə adətən Rusiya öz 5-ci kolonunu ölkədə hərəkətə keçirir. Yəni bu bir təhlükə kimi görünür. Bir çox yerlərdə hətta 5-ci kolonun nümayəndələr, üzvləri var deyirlər. Ayrı-ayrı yerlərdə, hətta bilirsiniz, rayonlardan birində 9 mayda o SSR bayrağı, şüarlar və himn falan səsləndirilməsi bunun bir nümunəsi olaraq göstərildi. Sizin fikir necə? Azərbaycanda 5-ci kolon güclüdür? Bizə real təhlükə varmı o kateqoriyadan və Rusiya istədiyi zaman Azərbaycanla biz az öncə danışdıq ki, qisas almaq üçün nələr edə bilər? Miqrantlarla bağlı məsələ, hansısa bir təxribat və s. Və üçüncüsü 5-ci kolon. O qədər qorxacaq qədər və çəkinəcək qədər böyük güc sayılırmı bu 5-ci kolon Azərbaycanda? Yox, məncə yox. Rusiyaya ümid bəsləyən adamlar var Azərbaycanda. Siyasətçilər arasında da var. Amma onların xalqdan dəstək almasını mən real saymıram. Təsir gücləri var mı? Məncə Rusiya ilə bağlı bizim cəmiyyətdə aşağı-yuxarı oturuşub mənalar 20 yanvardan sonra. 20 yanvar, sonra işğal, Xocalı, Ermənistanın Rusiya tərəfindən dəstəklənməsi, hərbi yardımlar falan. Məncə Rusiya ilə, hətta Rusiyanın təbliğatı Azərbaycanda çox da işləmir. Elə mi düşünürsünüz? Daha çox Türkiyə, İran, bax, oradan gələn təhlükələr, təbliğatlar ki, bəziləri həqiqətən də təhlükəlidir. Ora daha çox diqqət yetirmək lazımdır. Demirəm Rusiyanın istiqamətini boş bıraxaq. Rusiyanın dediyim kimi qurucu qüvvəsi qalmayıb. Rusiya burada gəlib hökumət qura bilməyəcək. Rusiya burada ancaq olsa dağıdıcılıqla məşğul olur. Var o zaman dağıdıcılığını həyata keçirə biləcək. Var. Rusiyanın dağıdıcı gücü qalıb, mən dedim axı. Tam təmizlənmək üçün nə etmək lazımdır fikircə və o özünü harda göstərir? Tam təmizlənmək olmayacaq. Oradan həmişə təhlükə olacaq. Ümumiyyətlə dövlətlər bir-birindən həmişə, mən bir dəfə o misal çəkmişdim sizə, yüksək təhlükə mənbəyi, mülki qanun məclisdə belə bir anlayış var, mülki hüquqda.
Məsələn, avtomobil. Hə? Yəni, avtomobil sürən hər kəs bilir. Sən hər yerdən təhlükə gözləməlisən. Yaxşı sürən adam hazır olmalı. Sağdan, soldan, öndən, arxadan piyada çıxa bilər, maşın kimsə çaşa bilər, kimsə tormuzu tutmaya bilər. Hər cür hadisə ola bilər də yolda. Bu demək deyil ki, sən o biri sürücülər haqqında pis düşünürsən və yaxud onların eləsi şübhələnirsən. Yox, amma sən o təhlükələrə hazır olmalısan. Yoxsa yola çıxa bilməzsən. Dövlətlər də məcazi da olsa yüksək təhlükə mənbələrində. Onlar bir-birindən hətta xüsusilə həmsərhəd dövlətlər bir-birindən hər zaman təhlükə gözləməlidir. Ona görə Rusiya şübhəsiz ki, bütün digər qonşular kimi bizim üçün yüksək təhlükə mənbəyidir. Biz ona həmişə ayıq olmalıyıq. Amma dediyim kimi, xüsusilə demokratik seçki olarsa, Rus yönümlü siyasi qüvvələrin hakimiyyətə gəlməsini mən ağlıma gətirə bilmirəm. Halbuki dediyim kimi, Rusiya ümid bəsləyən insanlar, o cümlədən siyasətçilər arasında var, amma o çox marjinaldılar. Rusiya amma dediyim kimi, dağıdıcı gücü var, qurucu gücü yoxdur. Rusiya gəlib burada özündən loyal bir hökumət qura... Bizə təhlükədirmi hansısa forma? Rusiya bizə nə qədər təhlükə ola bilər? Məsələn, 10 il əvvəllə müqayisədə... Bax, biri elə Ermənistan. Bəli. Sabah götürüb Ermənistan hansısa bir yolla yenidən düzdüyündə biz deyə bilərik ki, ordumuz güclüdür, yenidən filan eləyə bilər. Amma niyə olsun ki, niyə yenidən müharibə olsun? Və yaxud bizim şimal sərhədlərimizdə 90-cı illərdə görmüşük. Çeşidli separat və yaxud el cümlədən cənubda, yaxud separatist, deməli, marjinal da olsa qüvvələri yenidən işə sala bilər. Terror aktları falan var bu. Eləcə də İran falan. Yəni, belə gücü var, hə, dağıdıcı gücü var. Amma qurucu gücü yoxdur. Çünki özünün artıq heç bir mədəni potensialı qalmayıb. Nə tutaq ki, nə təklif edə bilər Rusiya bizə? Texnologiya yoxdur. Təhsil, elm vaxtı ilə var idi. Biz onlardan öyrəndiyimizi öyrəndik. Amma indi hər şey yenə də qərbdəndir. O cümlədən öyle Türkiye'de misal üçün en azından hərbi sanayi, səhiyyə və s. sahələrdə. Yəni güc axı yalnız hərb deyil. Tutaq ki, sən gəlin buranı tutdun, yaxud burada kimisə maliyyələşdirdin. Nə qura biləcəksən ki? Ona görə Rusiyanın qurucu gücü olmadığından Rusiya ümid bəsləyənlərin xalqdan səs alıb hakimiyyətə gələ biləcəyi ehtimal olunmur. Amma dağıdıcı gücü var. Ondan ehtiyatlanmalıyıq. Ölkə olaraq. Əlbəttə. Hamı öz sahəsində ayıq-sayıq olmalıdır deyə düşünürsünüz. Mən sizə çox təşəkkür edirəm bu maraqlı söhbət üçün. Zaman-zaman toqquşsaq da. Yox, onu siz anlayın. Qınaq kimi qarşılanır. Yox, adətən mən, siz Natiq bəydən də soruşa bilərsiniz. O da öz salam problemidir də. Aponent yoxdur deyə özünüz aponentiyə yoxdur, rola girirəm. Sonra günün sonunda hansı mövqedə olduğumu unuduram və s. Təbii zarafatdır bu. Adəti üzrə söhbətlərin, yəni qarşınızda bir aponent varmış kimi davranmaq üçün mən aponent sualları sizə verdim ki, həm həqiqətlər üzə çıxsın, həm burada yazan tamaşaçılarımız da vardır. Oxuyuram və onların suallarını ümumiləşdirib verirəm ki, həm onların diqqəti. Mən də hərdən siyasətçiliyindən çıxıb müəllimliyim tutur deyə, o anlayışlara, sözlərin istifadəsinə işə yarayır. Çünki bu bir arzudur. Mən gözləmirəm ki, günü sabahdan mənim məsləhətlə əməl eləsin. Heç kəsi də qınamıram. İnsanlar da emosional varlıqlardır. Belə mənim kimi pusat biraz gördünüz. Yüngül bari nə deyirlər, müvazinətimi itirdim, emosional girdim. Siz təhrik elədiniz amma. Amma siyasi dildə danışma öyrənməliyik. Yəni bu məcazlarla, daha çox əxlaq tutumlu sözlərdən, biraz siyasi nitqlərdə çəkinməliyik. Çünki orada rabitə qurulmur o zaman. Məna ötürücülük yaranmır. Ancaq emosiyalar təhrik olunur. O da dəyişməyə girişir tərəflər. Nəticəsi də olmur. Dərsimi aldım. Təşəkkür edirəm hocam. Minnətdaram sizə. Çox sağ olun gəldiyiniz üçün. Təşəkkür edirəm.